İstəyirəm Azərbaycan xalqına müraciət edeyim. Bizim bugünkü gündə Azərbaycanda tikilən binaların 90% normal ekspertizadan keçməyib. Çünki hər şey pulunla olurdu. Hacıbala onun belə bir təşkilatı yox idi. Sonra Kemaləddin bir MCS dəxlində, MCS-in içərisində belə bir struktur yarandı. Ancaq o struktur ancaq işləyəndə pul üçün yaranıb, biznesmenlərin pulunu almaq üçün. Ancaq ciddi heç bir Azərbaycanda kontrol olmuyubdu. Mən müraciət edirəm hər bir yeni binalarda yaşayan insanlara. Hərəniz bir götürün, yığışın ve MÇS-ə müraciət edin, həm prezidentə müraciət edin. Prezident onsuz da ancaq öz işinlə məşğuldur, öz ailəsinlə məşğuldur, öz millətlərinlə məşğuldur. Ancaq Allah uzaq eləsin, Azərbaycanda bir dənə xırda zərzələ olsa, bütün binalar töküləcək yerə. Mən bugünkü gündə xahiş edirəm hər birinizdən, götürün kollektivni, binalarınızın yığışın hamınız, məktub yazın, Kemaləddin Heydərova yoxlama göndərsin, yoxlasınlar. Hası binalar eksploatasiya bugünkü gündə verilib, ancaq onlar yoxlanmayıb, bugünkü gündə insanlar yaşayır. Onları bugün təzdən yoxlamalıdır. Çünki hər bir Azərbaycanın təhlükəsizliyi bundan bağlıdır. Hər bir balalarımızın, nənələrimizin, bacılarımızın bugünkü gündə təhlükədə yaşayırlar. Onu mən sizə elə belə demirəm. Mən gələndə bu inşaat sektorunda bir dənə dövlət xidmətində bir dənə yoxlama və yaxud injiner xidməti gəlsin, tikdiyini yoxlasın, olmuyubdur. Mən Almaniyadan mühəndislər gətirirdim və almanlarla müqavilə bağlanmışdım. Almanlar bizim keyfiyyətə nəzarət edirdilər. Ona görə akordun evləri inanıram ki, almanlar düzgün, çünki almanlar özləri vicdanlı insanlar. Düzgün hər bir şeyi bizə yardım edib və düzgün rəy veribdilər. Ancaq başqa evləri bilmirəm, deyə bilmərəm. Çünki yadınızdadır Bakıda neçə dənə ev hələ zərzələ olmadan düşdü yerə. Allah bizim milləti qorusun, gün o gün olsun ki, bu rejimdən qutaraq və hər bir Azərbaycanlı, hər bir mənim Azərbaycan vətəndaşım gözəl bir şəraitdə yaşasın. Və yadınızdan çıxartmayın ki, gündə İlham Əliyevin rejimi sizdən hər bir gün, hər birinizin ayda aşağısı 2000 euro pulunuzu oğruyur. Bu artıq 20 ildən çoxdur bu işlər.